Salam, hər vaxtınız xeyir. Analar oğullarının həbsinə itiraz olaraq Bakıda yolu bağlamağa cəhd ediblər. Efirdə Azadlıq Live-dır, bizimlə qalın. Nazir Oktay Şirəliyev döyülərək öldürülmüş jurnalist Rasim Əliyevin işi ilə bağlı məhkəməyə çağırılıb. Hökumət məscidlərə təhlükəsizlik kameralarını niyə quraşdırır? Dəmir yollarında bilet qiyməti artacaq mı? Oğulları həbsdə olan analar Baş Prokurorluğun binası qarşısına yığışıblar. Yolu kəsməyə cəhd ediblər. 10 aydan çoxdur ki, biz bura gəlmişik. 10 aydan çoxdur. Əlinə, ərzələrimizə bax. Heç şəyə, heç şəyə. Bir dənə də qalmışıq. Şikayetçi var, ne ortada zarar çekmiş var, hiçbir subut yoktu, hiçbir delil yoktu, uşağım hakkında şikayet yoktu. Oğlumu evlisine dövübler oradaki, deyiblər ki burada açılmayan 35 tane iş var senin boynuna. Oğlum deyir mama day dözebilmedim. Bu hanım bizim komşumuzdur. Bizim uşağlardan elə bir ki bu hanımın uşağı bunun üstüne mənim oğlumu gönderip ki borç pula. Elə bil ki, borç pulu alandan sonra bu zəng vurub ki, əsker, sən göndermiştin farizi borç pulu. Əsker deyir, yox. Bu da şikayet edir ki, məni alladı, məndən pul apardılar. Polis gəlir, Xəzər rayonu gəlir, tökülüşür. Başın uşağım döyülüb, təzyiqlərə məruz qalır. 149-cu maddəni qoyub Məmmədliyi Əhyanın önünə ki, ya bunu götürməlisən, özünüz də bilirsiniz ki, 149-cu maddə nə deməkdir? Ya bunu götür boynuna, ya da ki, 181-i tətbiq edir uşağıma. Bu pazarlıq eləyir. Boydan balaca qarışqa boyda işi eliblər fil boyda. Mən xahiş eləyirəm. Bizim yuxarıda oturan böyülərdən bıraxsın bu 7 nəfər xalqın balalarını. Əskəriyə yollasın. 18 yaşında uşaqdır. Mənim ürəyim, mənim vicdanım qəbul eləmir. Səhiyyə Naziri Oktay Şirəliyev döyülərək öldürülmüş jurnalist Rasim Əliyevin məhkəməsinə çağırılıb. Həm təqsirləndirilən, həm də zərər çəkən tərəfin nümayəndələri iş üzrə həkimlərin dindirilməsini istəyirlər. Orada cinayət işi materiallarında Səhiyyə Naziri Oktay Şirəliyevin məktubu var. Yəni bu barədə artıq mediadan hamı bilir. O məktub demək ona gətirib ki, o həkimlər məsuliyyətdən kənarda qalıblar. Oktay Şirəliyev öz məktubunda hansısa həkimlərin rəyinə istinad eləyərək bildirib ki, demək, həmin həkimlərin xidmətə həyata keçirməli olan, Rasim Əliyevə xidmət etməli olan, tibbi yardım göstərməli olan həkimləri bəraət verdirib. Biz də, mən də vəsadət verdim ki, Oktay Şirəliyev məlum deyil ki, nəyə əsasən bu məktubu yazıb. Ona görə xahiş elədim ki, Oktay Şirəliyev gəlsin, məhkəmədə dindirilsin. Lakin bizdə nazirləri dindirmək, bilirsiniz də, mümkün deyil. Onlar toxunulmazlı şəxslərdir və ona görə də məhkəmə bundan imtina elədi. Jurnalist Rasim Əliyev ötən ilin avqustunda futbolçu Cavid Hüseynov haqqında Facebookda tənqidi fikirlər yazandan sonra döyülərə öldürülüb. Hadisə ilə bağlı Cavid Hüseynov və başqa 5 nəfər həbs olunub məhkəmə gedir. Bakıda böyük məscidlərə izləmə kameraları quraşdırılmasına başlanıb. Bu ilin sonuna kimi kameraların ölkədəki bütün məscidlərə quraşdırılması gözlənir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsi sədrinin birinci mavini Səyyad Salahlı Aynəsə deyib ki, məqsəd ibadət yerlərində təhlükəsizliyi təmin eləməkdir. Məscidlərin axundları bu barədə fikir bildirmək üçün Qafqaz Müsəlmanları İdarəsindən icazə almalı olduqlarını dedilər. İbadət yerlərində kameraların quraşdırılmasına münasibətdə mütəxəssislər arasında fikir ayrılığı var. Tarixçi alim Altay Göyüşov düşünür ki, hakimiyyət bu addımla dindarları nəzarətdə saxlamaq istəyir. Əsas məsələ dindar qrupları, məsələn dindarları nəzarətə götürmək istəyir. İndi aydın dini sahə biraz həssas sahə olduğu üçün burada belə deyək də bir mənalı qarşılanma olduğu da çətin məsələdir. Qiymətləndirmək olduğu da çətin məsələdir. Vəziyyət elədir ki, bir çox belə deyək təxribatlar və s. əsasən dindar qruplar ətrafında həyata keçirilir. Ona görə mən hesab edirəm ki, bu addımı hardasa başa düşmək olar. Yəni, yəqin ki, sırf gəlib orada dindar
Altay Göyüşov onda vurğulayır ki, din həssas məsələ olduğundan hökumətin tədbirlərini də anlamaq lazımdır. Onun fikrincə bu məsələyə bir mənalı qiymət vermək çətindir. Şərqşünas Seyid Cəmal Əzizbəyli isə bu addımı çoxdan gözlədiyini deyir. O, yaxın şərqdə baş verənlərə diqqət çəkir, deyir ki, Azərbaycan da bu təxribat və terror hallarından sığortalanmayıb. Əgər məscidə ibadət etməyə gələn şəxsin həqiqi iman hissi ilə vətəninə, dövlətinə, insanlığa, mərhəmət hisslərinə bağlı insanlardırsa, onlar üçün heç bir halda təhlükə yoxdur. Hətta əgər kimlərsə düşünürsə ki, hüquq mühafizə orqanları bu amildən istifadə edəcək, məncə bu düz düşün yanaşma deyil. Türkiyədə məscidlərdə bir gəzinti etdik. Bütün məscidlərdə kamera sistemi var. Bu nədən ötərdir? Bu insanların birbaşa olaraq təhlükəsizliyinin təminatı üçündür. Yaxşı, onda kameralar quraşdırılmasın. Kimsə haradasa ürəyi nə istəyirsə gəlsin və insanların həyatını qəsd edəcək bir terror aksiyası həyata keçirsin. Bəs onda nə olacaq? Yəni o baxımdan biz məncə birinci bunu düşünməliyik. Bu mütəxəssislərin fikirləri idi. Bəs Bakı sakinləri bu haqda nə düşünür? İzləyək. Ondan kim narahat olar? Yəni dindarlar cəhətdən deyirəm. Etdikləri şeylərdə dinə və ya dövlətə ziyan verdiyi şeylər olduğu zaman kamera qoyulmasına narahat ola bilər. Niyə narahat olar? Mən bu elədiyim pis şeyi başqaları görməsin. Dövlətə verdi qanunsa təbii ki, razılaşmalı. Orada mən də onu başa düşürəm. Orada gəlirlər, ibadət edirlər. Nəyə görə quraşdırıblar, mən də bilmirəm. Ona nə daxili var? İndi qoyublar kamera. Orada məkkdə nə ola bilər? Allah evidir də o. Orada da nəsə təxribat ola bilər, mən inanmıram. Mən vaxt ibadət eləmirəm ümumiyyətlə. Eləmirəm, mən idmanla məşğul olurum. Qaçırımıza da eləyəm. Amma ibadət gerək, dini nilə məşğul gerək, əqidən təmiz olmalıdır. Girmirsən məkkdə, rəyət ələşəyə. Yoxsa orada uşaqlar görüblər yenə. Bildin? Sonra görürsən, kiminsə cibincə telefonunu oğurlayırlar, elə deyil. Olur da belə şeylər, olur da. Kamera olmalı da, kamera hər yerdə olmalıdır. Bakıda hər yerdə. Azadlıq Radiosu web səhifəsindən mövzuya aid karikatura yerləşdirib, forma qoşulub fikirlərinizi bizimlə bölüşün. Azadlıq Live davam edir. Manat ucuzlaşandan sonra əksər mal və xidmətlərin qiymətində bahalaşma var. Bəs qatar biletləri necə? Bahalaşacaqmı? Hökumətin planı nədir? Sərnişinlərin son vaxtlar tez-tez gileyləndiyi mövzulardan biri də qatar biletlərinin qiyməti ilə bağlıdır. Özəlliklə, bayram öncəsi qiymətlərdə dəyişiklik müşahidə olunur. Başqa bir sual isə odur ki, gələcəkdə qiymət artımı gözlənilirmi? Azərbaycan Dəmir Yolları Açıq Səhmdar Cəmiyyətinin sözçüsü Nadir Əzməmmədov deyir ki, qiymətlər arta da bilər, artmaya da. Gəlirlərimiz yüklərin daşınması, sərnişinin daşınmasındandır. Əlbəttə, biz həm də bu idarə saxlanmalıdır. İnsanlar burada vacib alır və digər xərclər var. Əlbəttə, bunu ödəməsi üçün biz gərək qazanaq ki, bunları ödəyək. İndi biz ona görə də o səlahiyyət bizə verilib ki, əgər zərurət yaranarsa, tariflərin qaldırılması, yaxşı salınması, birbaşa özümüz onları həll edəcəyik. Qatarlarda sərnişin və yük daşımalarının qiymətini əvvəllər Tarif Şurası, yəni dövlət müəyyənləşdirirdi. Amma indi bu səlahiyyət Azərbaycan Dəmir Yolları Açıq Səhmdar Cəmiyyətinə verilib. Nadir Əzməmmədov deyir ki, manatın devalvasiyasından sonra ölkə xaricinə olan qatarların qiyməti qalxıb. Ölkə daxili qiymətlər olduğu kimi qalıb. Manatın devalvasiyası beynəlxalq istiqamətdə hərəkət edən qatarların tarifində dəyişikliyə əmələ gətirdi. Yəni dolların qalxması biletin artma səbəbi oldu. Bunda artıq biletlər bahalaşdı. Bu, yəni biz bahalaşdırmadı, o dollara görə idi. Bilirsiniz ki, biz öz ərazimizdə, ölkə ərazimizdə bilet satışını manatla keçiririk. Ancaq Rusiya rublindən, ancaq dəmir yolları arasında ödənəmələr Şveysar frankı ilədir. Buna görə belə bir artım oldu. Azərbaycan dəmir yolları öz xərclərini özü qarşılamalıdır. Odur ki, yük daşımaları daha da genişləndirilir. Çindən gələn yüklər Azərbaycan üzərindən Gürcüstan, Türkiyə birbaşa İngiltərəyə kimi gedib çıxa biləcək. Bundan əlavə isə Ukraynanın da belə bir layihə var. Ukrayna, Gürcüstan, Azərbaycan, Qazaxıstan Çinə yüklərin daşınmasını həyata keçirir. Bu da bir sınaq qatarı kimi buraxıldı. Gələcəkdə isə bu yüklərin olmasının istiqamətində gedən işlərdir. Yəni tranzit yüklərin daşınmasında artım olacaq. Bu da ölkəyə bir xeyli valyuta gətirəcək. Prezident İlham Əliyevin 18 sentyabr 2015-ci il tarixli fərmanı ilə dəmir yolları qapalı səhmdar cəmiyyətindən açıq səhmdar cəmiyyətinə, yəni müstəqil quruma çevrilib. Əvvəllər bu qurum Nəqliyyat Nazirliyinin tabeliyində idi, indi isə Nazirlər Kabinetinin.
Almanya'nın cənubunda, Bavariyada iki sərnişin qatarının toqquşması nəticəsində azı 8 nəfər ölüb. Polis həmçinin 150 nəfərin yaralandığını və onlardan 50-sinin ağır vəziyyətdə olduğunu bildirir. Bu, yerli vaxtla saat 14-də olan məlumatdır. Qəza fevralın 9-unda Münhenin 60 kilometrliyində yerləşən Bad Aibling şəhərinin yaxınlığında baş verib. Almanya mətbuatının yazdığına görə qatarlardan biri xəttdən çıxıb və nəticədə bir neçə vaqon aşıb hadisə yerinə gələn xilas edicilər vaqonlardan çıxa bilməyən sərnişinləri azad ediblər və bütün yaralılar artıq xəstəxanaya yerləşdirilib. Qəzanın səbəbi hələlik bəlli deyil, hazırda istintaq gedir. Pakistanda kürəyində hər gün 100 kiloqramlıq un kisəsi daşıyan Qani Baba haqqında Azallı Radiosu reportaj yayımlayandan sonra onun həyatı dəyişib. Qani Baba haqqında son xəbərləri izləyək. Və salam, bugünlük bu qədər. Maraqlı və mühüm hadisələri foto və videoya çəkib bizə göndərməyi unutmayın. Sağ olun, salamat qalın.